satırlar zamanı başına alabilirler. Hence bu yeşil düstekanda araq çilek var. Belə bir formadadır, forması yüksəkdir. Bunu araq stəkanı kimi zamanda satırlar. Özdə bığınsız, zirlərsiz satırmışlar. Onu da elə pəvər qaldıyıb ki, bunun ziri olur. Nə? Çırtazını gətirib verirdi zirini. Belə bir qəşək stəkanlarım da oldu. Bunları burada probə edəcəm. Gecəm. Belə, sağ olsunlar. Alan da, göndərən də payları çox olsun. Belə, bu qədər. İndi mən toyuq qoydum qaynasın sinəsini. Həm bəlkə onun suyuna süp elədim. Bir də toyuq salat eləyəcəm. Bundan sonra biraz da ət qoymuşam qaynasın. Birinci ət qoydum süp eləməyə. Biraz bulyonla süp eləməyə. Ondan sonra dedim, toyuğun su qaynadacaydım. Sinə qaynadacaydım. Dedim, bəlkə onu da onu da suyunu eləyim. İndi baxacağım, bəlkə böyük menümüzdən ancaq süp oldu. Hələ yemək olaraq da pişirəşməmişəm nəsə. Toyuğun qalanını da doğradım, qoydum. İndi bəlkə ondan da toyuq katışqaqları atarım tufuqluya. Salat eləyərəm, bir də bir şeylə pişirəşdən pişirəşərəm. Pişirəşməsəm də az qalacaq. Mən qonaq gələnə kimidir. Gəldilərsə, işte, bayaqdan oturmuşuq burada qaynımın arvadı ilə. Stolun üstü durub, heç dilə duramıram ayağa. Deyirəm, mən şey, oturdumsa, qonaq gəldisə, işte, mənim durduzmaq olmur ayağa. Heç xoşlanmam evdə qonaq olanda. İş görmək nəsə hazırlamaq. Mənim ki, qonaq gələnə kimidir. Sonra işte, otururam yerə. İndi durum, belə, olmaz belə şey. Yemək falan pişirim. Vaxtım da olsa çəkəcəm, böyün biraz çəkimlər pis olsa, az olsa üzülü sayın, çünki qunağım. Bu spagetti qabı qəşək yerinə düşdü. Haradasa buna 2 dolu paçıqa idi, təzə idi, bu da yarım çıxı idi. Doldurdum, deməli 3 paçıqa polnusu gedə bilər, 2 paçıqa yarımdır, burada yeri də var, hələ bəlkə də bir tövbə də gedər. Bura yerləşər, belə. Qalacaq bir qıraqda, yoxsa bir dənə bunlar, makaronlar falan tökürəm qablara, amma bunlara yerləşən bir şey yox idi. Bu yaxşı oldu elə.
Ara öğün olarak da bir kofedən yiyək. Bu dəfə bir özümə yox, koyun arvadına da kofedən yedim, yazıqdır. Gəlib yazıq tezinə oturubdur. Danışdıran dindirən yoxdur. Belə YouTuber olanda qaynar vardı, belə olur. Baş qarışır video ilə. Evdəki qonağa fikir vermirik video səhnədə. İndi videomu bağlayıram, gedirəm. Buyur. Sağ ol. Yeməyimizi də yedik, çayımızı da içdik. Yığışdırdıq da hər yeri. İndi sərbəstçilik. Biraz sakitçilik, uşaqlar gedib otaqda oynayırlar. Biz də gəldik zala. Dedik, biraz oturaq. Belə. Bugünkü vlogdayında bir şey çıxmayacaq, onu süpürürəm. Nözürü sayın. Qonaqlar məcbur. Alınmır çox çəkmək. Təzə stəkanlarımla prob eləyək sayını. Bizdən bir də bişmişəm mən bir stəkan. Patnosumun da açılışın. Yox, o dəfələr rulet eləyəndə işlətmişdim bir dəfə. Mamasının pomoşnicası. Qoyacağım. Apa parası da qoxunuya. Bugün də belə yola verdik. Başa düşürəm. Elə bir vlog olmadı. Bir nəsib bir şey. Amma bu qədər əlimdən gəldi. Çəkə biləcəyim. Evdə qonaq, baş qarışıq. Mümkün olmur hər dəqiqə çəkmək. Ona görə bugünlük bu qədər olsun, sağ olun. İnşallah bəyənərsiniz, inşallah axıra kimi izləyərsiniz. Bakı, bakı.